İnklüziv təhsildən inklüziv cəmiyyətə 2-ci beynəlxalq elmi praktiki konfrans öz işinə başlayıb. Bakı Slavyan Universitetində baş tutan konfrans işini inklüziv təhsil, məzmun və təlim məsələləri, inklüziv təhsil beynəlxalq təcrübədə, müasir cəmiyyətlərin inklüziv potensialı, təhsil və əmək bazarı adlı 3 bölmədə davam etdirəcək. Konfransın keçirilməsinə məqsəd inklüzivliyin təşviqi, inklüziv təhsil üzrə məzmun və bacarıqların inkişaf sahəsində ali təhsil müəssisələri arasında, eləcə də regionlarda çalışan müəllimlər üçün əlaqələndirmə və öyrənmə platformasına dövə verməkdir. Bu konfransa 4 ölkədən təxminən 15-ə yaxın həmkar iştirak eləyirlər. İstər Amerika Birləşmiş Ştatlarından, istər Belarusdan, istər Polşadan, istərsə də ki, Özbəkistandan nümayəndələrimiz var. Onlar həm plenar iclasda, eyni zamanda da bölmələrdə moderator kimi iştirak eləyəcəkdilər. Xüsusilə qeyd etmək istəyirəm ki, bizim partnyor universitetimiz olan Nizamiddin Daşkənd Pedaqoji Universitetindən 12 nəfər həmkarımız bu günlərim tədbirimizə qoşulmuşdular. Qeyd etmək istəyirəm ki, konfrans təkcə Bakıdakı plenar və bölmə iclasları ilə yekunlaşmır. Biz ölkəmizin Qocaman Universiteti olan Bakı Dövlət Universiteti ilə birlikdə Bakı Dövlət Universitetinin Qazax filialında aprel ayının 19-unda regional bölmənin təşkilini nəzərdə tutmuşuq. Konfransa təxminən 300-dən çox məqalə daxil olmuşdu. Beynəlxalq redaksiya heyəti tərəfindən 129 məqalə materiallar toplusuna daxil edilmişdilər. Qeyd edək ki, bölmələrdə ümumilikdə 118 məruzənin dinlənilməsi nəzərdə tutulub.